Teşekkür ederiz. Teşekkür ederiz. Çok sağ olun. Minnettarıq sizə. Bu səhər bizim daha bir nəğməli qonağımızı, gözəl ifaçımızı, gözəl xanımımızı Azərbaycan Dövlət Radio və Televiziya Verilişləri Şirkətinin solisti, eyni zamanda Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti, Azərbaycanımızın əməkdar artisti İlahə xanım Əfəndiyevadır. İlahə xanım, xoş gəlmişsiniz. Könül, sən də salamla İlahə xanım, xahiş edirəm. Əlbəttə, xoş gördük sizi. Sabahınız xeyirli olsun və tamaşaçılarımızın da gözlədiyi an yetişdi. Sizin ifanızı dinlədik, amma növbəti ifanız da olacaq. Amma istərdik, biraz qısa da olsa sizinlə söhbət edək. Necəsiniz? Buyurun. Əla, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Xoş gəlmişsiniz. Günümüz uğurlu keçər, söhbətimiz maraqlı olar. Əlbəttə. Bilirsiniz, İlahə xanım, Bakı çox, necə deyim sizə, çox xoşbəxt şəhərdir. Çox maraqlı şəhərdir. Ona görə xoşbəxt şəhərdir ki, mən deyərdim ki, dünyanın bir neçə mahnılar məhz Bakıya həsr olunub. Ona görə Bakı dünyada sevilən, seçilən şəhərlər sırasındadır. Bu da Rauf Hacıyevin çox gözəl bir musiqisiydi. Apardın bizi o illərə, apardın o illərə. Aha. Rauf Hacıyevin gözəl bəstələrindən biridir. Xatırladım ki, bu mahnı, əsər filmdəndir. Əhməd Haradadır filmdəndir. Bəli, bəli, bəli. Və mən də bu mahnı... Rauf Hacıyevin gözəl musiqisi. Bəli, bəli, həmişə bu musiqini dinlədikdə həmişə fikirləşirdim ki, səsimə düşür. Aha. Və... Yaxşı olardı ki, özüm onu ifa edim. Çox maraqlı alandı. Səsinizə şükür, təbii ki. Bəli. Həm o illər var, həm biraz müasir yanaşma var. Mən onu da gördüm bu mahnıda. Sizə uğurlar arzulayırıq. Sizə təşəkkür edirik. Bu səhər gəldi studiyamıza. Bir fərqli bir aura yaradır. Yəni, sizdən əvvəl xalq musiqisi oldu, biraz gənclərimiz ifa elədi və mən çox böyük məmnuniyyətlə elə əvvəldə dedim, indi də edirəm ki, bugünkü proqramımız rəngarəngdir. Hər kəldən var. Nə bilim, xalq musiqisi var, klasik musiqimiz var, aşıq musiqisi ifa olundu proqramımızda. Bəli, gənclərimiz, laf belə körpə uşaqlarımızın belə bugün ifalarını dinlədik. Amma sizinlə sağollaşmırıq, çünki elə sonluğu sizə saxlamışıq ki, birlikdə həm ifanızla, həm də elə bizdə tamaşaçılarla birlikdə gözəl ifayla sağollaşacaq. Proqramımızda artıq son akordlarını belə deyək, İlahə xanım. Son dəqiqələrdəyik. Son akordlarıdır, demək olar belə. İlahə xanım, sözlərinizi eşidək, fikirlərinizi eşidək, arzularınızı eşidək və planlarınızı eşidək. Çox qısa bir zaman çərçivəsində bunları eşidək, ondan sonra ifanızla, tamaşaçılarınızla sağollaşacaq. Arzularım, fikirlərim budur ki, mən də bir sənət insanı olaraq hər zaman firavanlıq, salamatçılıq belə deyim, belə deyək də istərdim. Çünki biz sənət insanları bu dönəmdə, bu pandemiya dönəmində çox biraz sıxıldıq. Bəli. Sıxıldıq, darıxdıq, əziyyət çəkdik, səhnəsiz qaldıq. Sanki ruhumuz əlimizdən alınmışdı. Ancaq ki, bu günlərdə nə gözəl ki, artıq teatr salonlarımız açılıb, konsert salonlarımız açılıb və inandırım sizi ki, açılan dövrdən böyük tamaşa gedir artıq. Bu arada mən vurgulamaq istərdim ki, opera teatrımızda ardınca maraqlı tamaşalar gedir. Sevil operasını ifa eləmişəm. Bu yaxın, bəli, bəli. Koroğlu operasını ifa etdim Üzeyir bəyin. Bu yaxında, belə deyək də, Giacomo Puccini'nin Bohemian operasını ifa etdim. Yəni, rəngin repertuarlar davam edir. Və əlbəttə ki, bu bizi yaşadır, bu bizi yeni layihələrə ruh verir. Biz həmişə işləyik, həmişə, belə deyək də, Səhnədəsiniz. Sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm gəlişiniz üçün. Bəli, proqramımızın artıq sonudur. İlk iş günündə hamımıza, bütün sənət adamlarına, bütün Azərbaycanımıza uğurlar diləyirik. Təşəkkür edirik bugün bizi izlədiyiniz üçün. İzləyə bilməyənlərsə sosial şəbəkələrdən təkrarını izləyə bilərlər. Çox sağ olun. Bugünlük bizdən bu qədər deyirik. İfa ilə sizlə sağ olun. Və sizinlə musiqi ilə sağ olun. Buyurun, İlahə xanım.